Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bugün Müzəffər Ali Baş Komandan İlham Əliyevin 60 yaşı tamam olur. Bir az haber verir ki, bu münasibətlə Şuşa Şəhəri Dövlət Qoruğu İdarəsi şəhərdə çalışan heyətlə və hərbçilərlə birgə cıdır düzündə dəmir yumruq flaşmobu təşkil edilib.